Tərtər rayonunda məskunlaşan Zaləddin Həsənli deyir ki, evi 2-ci Qarabağ müharibəsində Ermənistan silahlı qüvvələri tərəfindən atılmış mərmi nəticəsində dağılıb. Dövlət büdcəsindən ayrılmış kompensasiyanın Tərtər rayonu hakimiyyətinin başçısı Müstəqim Məmmədov tərəfindən düzgün bölüşdürülmədiyini deyən şikayətçi ölkə başçısından köməkliyi istəyir. O deyir ki, yerli məmurlar onları ölüm həddinə çatdırıb. Vətən müharibəsinin 2-ci 30-u idi. Mərmi düşdü bizim evimizə, bu günə qoydu. Yəni içərdəki əşyaların hamısı bir yerdə məhv olub. Yəni bugünkü günü bizə ayrılan komissiya, bizim Tərtər rayon icra başçısı Müstəqim Məmmədov və onun müavini komissiyanın sədridir Abbas adlı şəxs və bizim icra nümayəndəmiz Qasımov İlqar bizim evimizə qərəzli yaxınlaşaraq düzgün qiymətləndirilməyib baxmayıblar. Bugünkü günü bizə 1000 manat veriblər və demək istəyirəm cənab prezident, bizim bu 1000 manatla bu evi təmir eləyib yaşamaq olar, burada necə yaşamaq olar? Baxın. Hal-hazırda da hansına müraciət edirlər, atırlar onun bunun üstünə və bizə deyirlər ki, gedin nə iş görürsünüz görün, bizlik deyil. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Bu məmurlar haqqında göstəriş verəsiniz ki, bunlar cəzalandırılsın. Bunlar bizə burada zülm edirlər, yaşaya bilmirək. Elə vəziyyətdə salıblar ki, bizi ölüm həddinə çatdırırlar. Xahiş edirəm cənab prezident, bu məmurlar haqqında tədbir görəsiniz. Və bizim düşən kompensasiyanı evimizə dəymiş zərəri və əşyalarımıza dəymiş zərəri düzgün ödənilməsinə komissiya arasınız. Xahiş edirəm. Sizin maddən deyir, gedin bu evi təmir edin, təzdən yaşayın burada. Yurt yuvanıza qayıdana qədər Kəlbəcərə. Bu cürə yaşayın. Onsuz da biz Kəlbəcərə gedəcəyik. Biz öz dədə-baba yurdumuza, ata yurdumuza qayıdacağıq. Hal-hazırda ora gedən müddətdə bu evdə yaşamaq mümkün deyil. Ona görə də bizə xahiş edirəm ki, köməkdarlıq edin müvəqqəti olaraq biz evimizi düzəltdirək. Dədə-baba yurdumuza qayıdana qədər bu evdə yaşayaq. Bax, hamıya belə eləyiblər, yoxsa digər insanlar normal kompensasiyanı veriblər? Və evinə bir iki dənə qəlpə deyən adamlara 12 min pul veriblər. Evinə mərmi düşənlərə isə 1000 manat. Burada nə maddi maraq var, mən bilmirəm onu. Onu Tərtər rayonu icra başçısı Müstəqim Məmmədov və onun birinci mavini Abbas və bizim icra nümayəndəmiz Qasımov İlqar gözəl bilir. Deyəndə de deyirlər ki, orada Maliyyə Nazirliyindən bu cür ayrılıb. Baxın, siz bu vəziyyətdə yaşayırsınız da indi faktı olaraq. Gedib onlara demişsiniz, gəlib bir baxıblar, maraqlanıblar mı? Xeyr, heç kim də maraqlanmır və müraciət edəndə bizə deyirlər büyün-büyün, səhər-səhər. Sonra da deyirlər, düzələcək də səbir olun, dədə-baba yurdunuzu almışaq. Gedəsiniz ora, neyinirsiniz evi? Biz də hal-hazırda Tərtər rayon Həsən Sarov kəndində məktəbdə yaşayırıq. Orada da acınacaqlı vəziyyətdə yaşayırıq. Baxan yoxdur bizə. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.